Bakı Ekspo mərkəzində 12-ci Azərbaycan Beynəlxalq Təhsil sərgisinin açılışı olub. Tədbirdə çıxış edən Təhsil Naziri Ceyhun Bayramov vurğulayıb ki, uşaqların gələcəyinə sərmayə devizi altında təşkil edilən sərgi dünyanın 12 ölkəsindən 130-dan çox iştirakçını bir araya gətirib. Təhsil Nazirliyinin son illərdə təhsilin inkişafı sayəsində həyata keçirdiyi islahatların ayrı-ayrı pavilyonlarda əksini tapdığını vurğulayan nazir, sərginin ziyarətçilər üçün faydalı olacağına əminliyini bildirib. Ceyhun Bayramov qeyd edib ki, Prezident İlham Əliyev tərəfindən Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasının imzalanmasından ötən 5 il ərzində təhsilin müxtəlif pillələrinə aid istiqamətlər üzrə mühüm dövlət sənədləri qəbul edilib və layihələr həyata keçirilib. Sərgidə ölkənin bir sıra aparıcı ali təhsil müəssisələrinin də iştirak etdiyini bildirən Təhsil Naziri diqqətə çatdırıb ki, son dövrlərdə ali təhsilin əhatəlilik səviyyəsi əhəmiyyətli şəkildə artıb. Caspian Event Organizer şirkətinin region üzrə direktoru Edward Strong artıq ənənəvi olaraq hər il keçirilən sərginin maraqla qarşılandığını, ziyarətçilərə təhsil müəssisəsi seçməkdə geniş imkan yaratdığını deyib. Sonra 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin dərnək üzvləri çıxış edib, iştirakçılar sərgi ilə tanış olublar. Ötən illərlə müqayisədə Təhsil Nazirliyi sərgidə geniş pavilyonda təmsil olunur. Sərginin gündəliyinə işgüzar görüşlər, panel müzakirələr, media təqdimatlar və ayrı-ayrı mövzulara dair mühazirələr daxildir. 3 gün davam edəcək 12-ci Beynəlxalq Təhsil sərgisinə giriş yuxarı sinif şagirdləri, valideynlər, müəllim və tələbələrə açıq olacaq. Xəyalə Məmmədova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.